Məlum olduğu kimi artıq qonşu Rusiya, Gürcüstan və Türkiyədə meymun çiçəyinə rəsmi yoluxma faktı qeydə alınıb. Ümumdünya Səhiyyə Təşkilatı Azərbaycanın müraciətinə cavab olaraq 3000 diaqnostik testi ölkəyə gətirərək Səhiyyə Nazirliyinin xüsusi təhlükəli infeksiyalara nəzarət mərkəzinə təhvil verib. Azərbaycanda müraciət edən şübhəli şəxs olmadığı üçün diaqnostik testlərdən istifadə edilməyib. Səhiyyə Nazirliyinin məlumatına görə hazırda ölkədə vəziyyət sabitdir. Epidemioloji vəziyyət izlənilir. Azərbaycanda meymun çiçəyi virusuna yoluxma faktı qeydə alınmayıb.